Şaxtalı hava bütün Avropada, həmçini də Niderlandda davam edir. Gecələr havanın mənfi 20-lərə qədər enməsi nəticəsində Niderland ərazisindəki bütün su hövzələri, kanallar və çaylar gördüyünüz kimi donmuş vəziyyətdədir. Havanın indi belə günlü olmağına baxmayın. Hazırda Niderlandda və mənim yaşadığım şəhərdə, Deventer'də hava mənfi 5 dərəcədir. Ötən həftənin şənbə günü axşam saat 19 radələrində Niderlanda yağmağa başlayan güclü qar 3 gün davam etdi. Yerli hidrometeoroloqlar qarın ölkə ərazisində ən çox şərqə yağacağını və 20 ilə 30 sm arasında bir qar təbəqəsinin meydana gələcəyinin xəbərdarlığını etdilər. Beləliklə də Niderlandda son 9 ildə ilk dəfə bütün ölkə üçün qırmızı kod elan edildi. İstəyirəm indi ölçək, baxaq görək. Son 10 ilin ən sərt qışında Niderlanda nə qədər qar yağıb? 19-20 sm arası. Bu doğrudan da Niderland üçün çox böyük qardır. Və bu qarın ən yaxşı dadını elə məhz uşaqlar çıxartdı bu il. Niderland son 10 ilin ən sərt qışını yaşasa da, rekord hələ 1987-ci ilə aiddir. Həmin ilin yanvar ayında Niderlanda yağan qarın hündürlüyü 80 sm olub. Soyuq hava bütün ölkədə hərəkəti və həyatı dondursa da, Niderlandlı uşaqlar və ruhu uşaq olanlar qarı və şaxtanı əyləncəyə çevirə bildilər. Çünki pandemiya səbəbindən bu il Niderlandlılar qış tətillərini sərt karantin rejimi altında evdə keçirməyə məcbur idilər. Elə ona görə də şaxta onların əyləncə həvəsini dondura bilmədi. Donmuş kanalın və su hövzələrinin üstündə sürüşərək əsl qış əyləncəsini Niderlandda yaşadılar. Hazırda görürsünüz, avtomobillərin belə rahat hərəkət etməyinə baxmayın. Bugün artıq hava biraz düzəlib və son 2 gündür ki, təmizləmə işlərindən sonra ölkə ərazisində nəqliyyatın hərəkəti bərpa olunub. Mərkəzi yolların təmizlənməsinə baxmayaraq, Niderlanddakı ara yolların vəziyyəti gördüyünüz kimidir. Baxmayaraq ki, yollara duz səpilib, ancaq nəqliyyatın gediş-gəlişi üçün hələ də əlverişli şərait yoxdur. Niderland həm də velosipedlər ölkəsidir. Elə ona görə də ən çox istifadə olunan nəqliyyat növü velosipeddir. Velosiped yolları da artıq təmizlənib və velosipedlərin də hərəkəti bərpa olunub. Ancaq qar yağışının yağdığı ilk 2 gün bu yollarda da nəqliyyatın və velosipedlərin hərəkəti demək olar ki, tamamilə dayanmışdı. Bu günlər ərzində 80-dən çox qəzalar da meydana gəldi Niderlandda. Bəs ictimai nəqliyyat istifadəçiləri bu günlərdə ictimai nəqliyyatın fəaliyyətini necə qiymətləndirirlər? Mən düşünürdüm ki, dəmir yol idarəsi soyuq havanı nəzərə alıb hazırlıq görəcək. Ancaq belə olmadı. Qatarlar ümumiyyətlə işləmədi. Bu çox qəribə idi mənim üçün. Düzdür. Son illərin ən sərt qışını yaşadıq. Əvvəllər də soyuq havaları görmüşəm. Burada ancaq heç vaxt qatarların hərəkətinin tamam iflic olmasını görməmişdim. Dəmir yol idarəsi onun haqqında ciddi düşünməlidir. Dus ik ben een beetje teleurgesteld door de Nederlandse spoorwegen en de ProRail in Nederland. İki il əvvəl də qar yağmışdı, ancaq belə çox qarı görməmişdim. Əslində, çox gözəl idi, sadəcə yollarda hərəkət etmək çox təhlükəli idi. Ona görə də mən evdə qalıb öz həyətimdə qarın dadını çıxardım. Yağan güclü qar nəticəsində həm regional qatarların, həm də Avropa içi hərəkət edən qatarların hərəkətində çox ciddi problemlər yarandı. Bu da sərnişinlərin bir çoxunun ciddi narazılığına səbəb oldu. Həmçinin bu problem hava limanlarında da yarandı. Niderlandın ikinci hava limanı olan Eindhoven hava limanı demək olar ki, 2 gün tamamilə öz uçuşlarını təxirə saldı. Schiphol'da isə çox ciddi problemlər yarandı orada da, çünki təyyarələrin həm enişi, həm də qalxışı üçün sadəcə bir pistdən istifadə edilirdi ki, bu da çox böyük ləngimələrə səbəb olurdu. Belə demək olarsa, sözün sonunda Avropa hələ də sərt qışa
hazır değildi. Tabii ki buna bütün ülkeleri dahil etmek olmaz. Bazı ülkeler, her zaman soğuk olan ülkeler buna adet edibler ve yağan güclü qar yağışı onların hayatında o kadar da büyük problemler yaratmır. Ancak məhz bu taraf, yani Qərbi Avropanı nəzərdə tutsaq, Benelüks ölkələrində, Almanya'da daxil olmaqla çok ciddi problemler yaşandı bu il.